başka ölkədə qeydiyyatda olan maşını burada nə qədər sürmək olar? Limon necə yetişmək lazımdır? Evdə balıqlarım var, yəni akvariumda, harasa gedirəm, qoyur. Bu ölməsinin probleminizə həll olmaq olar. Dayanacaqlarda Wi-Fi olacaq mı? Epilepsiya xəstəliyi necə müəyyənləşdirilir və sadə analizlə bunu müəyyən etmək olar mı? Yoga fəlsəfədir deyirlər, yoga insanlar arasında münasibətdə necə təsir edir? Ölkə əhalisini maraqlandıran sualların cavabları bugün də regionun sualında səslənəcək. İlk sualın müəllifi isə Xaçmaz sakinidir. O, xarici ölkədən alınan avtomobillə bağlı problemi dilə gətirdi. Başqa ölkədə qeydiyyatda olan maşını burada nə qədər sürmək olar? Bəli, qanunvericiliyə əsasən demək ki, fiziki şəxslər tərəfindən gömrük komitəsinin demək təlimatı var. Həmçindəki qaydalara əsasən xarici ölkədə qeydiyyatda olan avtomobil nəqliyyat vasitəsi qeydiyyatdan çıxarılmadan Azərbaycan 30 gün ərzində sürülə bilər və bir çox hallarda həmən müddət demək şəxsə icazə verilmiş müddət ərzində, viza ərzində müəyyən formada demək fərqlənə bilər. Yəni, əsas odur ki, qanunvericilikdə 30 gün nəzərdə tutulubdur. 30 gündən sonra, yəni orada da bir çox faktorlar var. Məsələn, öhdəlik alınmalıdır, depozitə məsələn, müəyyən bir pul qoyulmalıdır ki, yəni öhdəlik kimi həmən avtomobil nəqliyyat vasitəsi müəyyən müddət ərzindən sonra ölkəni tərk etməlidir. Təbii ki, avtomobil Azərbaycana gətirilərkən, əgər daimi şəxs, daimi yaşamağa gəlirsə, mütləq və qeydiyyatdan çıxarılmalıdır başqa ölkədə və Azərbaycanda müvəqqəti qeydiyyata salınmalıdır və müvəqqəti qeydiyyata salınması müddəti də artıq, yəni dövlət orqanları tərəfindən müəyyən olunur. Limon necə yetişmək lazımdır? Limon bitkisi özü sitrus bitkisi olduğuna görə İstiliyə, işığa qarşı çox həssasdır. Birinci növbədə evdə biz limonu yetişdirərkən onu işıq düşən pəncərənin qarşısında olması mütləqdir. Çünki o subtropik zonada günün işığının uzunluğu çox olduğuna görə o günəş işığına daha çox tələbkardır. Günəş işığı olmasa limon yoxdur. Limon yoxdur. Onu inkişaf etməz. Sonra ikinci növbədə onun torpağıdır. Biz elə torpaq seçməliyik ki, o ağır gilli olmasın. Ağır gilli torpaqlarda onun kökləri inkişaf edə bilmir. Çimli, yumşaq torpaq seçilməlidir ki, torpaqla qatışdırılmış. Onun kökləri yaxşı hava çəksin və yaxşı inkişaf edə bilsin. Və gübrələmədir. Gübrələməyə xüsusən də həssasdır. Məsələn, biz yaz aylarında ona kaliumlu və azotlu gübrələr verir. Kaliumlu, azotlu gübrələr. Fosforlu gübrələrə yaz aylarında ona çox cüzi miqdarda verir. Amma yay aylarında isə biz fosfor miqdarını müəyyən qədər artırırıq. Azotun miqdarını azaldırıq. Azotlu gübrələr miqdarı. Payız aylarında isə onda xüsusi olaraq azot gübrəsini kəsmək və kaliumlu fosforlu gübrələrə veririk ki, onun qışa doğru getdiyini qoyur Azərbaycan ərazisində. Soyuğa davamlılığını və meyvələrin yetişməsini bərpa etsin. Həmçinin, əgər mineral gübrələrdən istifadə edə bilmiriksə, biz üzvü gübrələrdən istifadə edək. O, 15 gündən bir ya 10 gündən bir, yəni 2 həftədən bir mütəmadi olaraq biz peyini qızqırdırıq 2-3 həftə ərzində və onu 15 gündən bir bitkiyə veririk və bununla da limonu inkişaf edirik. Dayanacaqlarda Wi-Fi olacaq mı? Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin əhatə dairəsində olan dayanacaqlarda Wi-Fi sistemi quraşdırılacaq. Təxminən 664 dayanacaqdır və onların da bir neçəsində biraz optik kabellərlə bağlı problemlər qalıb ki, onlar da yekunlaşacaq və ondan sonra hər bir dayanacaqda Wi-Fi sistemi quraşdırılacaq ki, Avropa oyunları zamanı şəhərə gələn qonaqlar, turistlər, idmançılar, o cümlədən də media nümayəndələri maniyyəsiz olaraq pulsuz şəkildə məlumatları operativ formada dünya arenasına çıxara bilsinlər. Evdə balıqlarım var, yəni akvariumda, harasa gedirəm, qoyur. Bu ölməsinin probleminizə həll olmaq olar. Əgər bir neçə günlük gedirsinizsə harasa bu akvariumu
koyacağımız, tapışacağımız kimsə yoxdursa, indi xüsusi yem verən aparat var. Bu yem verən aparat balıqlara gün ərzində 1, 2, hətta 5 dəfə yem verə bilir. Gün ərzində qədərini qoyursunuz, yəni nəzarət üçün yəni, qoyursunuz, yem verir balıqlara. İşıqlanması da həmçinin, onların avtomat işıqlanma saat məsələn 10-da yandırıb, akşam saat 7-də söndürmə imkanına malikdir. İşıqlandıran xüsusi cihazlar var. Gələk balığa yem verilir, gündə ən azından bir dəfə balıqlar yem verilməlidir. Mütləq bir dəfə verilməsə balıqlar zəifləyər. 2 gün belə ac qala bilər, ancaq yəni, məsləhət deyil, o yem verən aparat mütləq lazımdır götürməyiniz. Bir də xüsusi yenə vasitə var, bir də belə bir vasitə var ki, bu yem preslənmiş yemdir. Atırsız 14 gün ərzində bu balıqların həcmindən asılı olaraq balıqların say səviyyəsinə görə fərqlənərək bəs edir, kifayət edir onlara. Epilepsiya xəstəliyi necə müəyyənləşdirilir və sadə analizlə bunu müəyyən etmək olarmı? Epilepsiya xəstəliyi bu yalnızca ilk baxışdan verərək baxmaqla müəyyənləşdirilə bilən bir xəstəlik deyil. Daha çox bu nevrologiya sahəsində və nevrologiya və psixiatriyanın qovşağında olan bir xəstəlikdir. Nevrologlar və psixiatrların paralel müalicəsi ilə həyata keçirilir. İlk baxışdan mümkün deyil. Yalnızca müəyyən belə deyək, beyin qiymətləndirməsi cihazlarıyla, yəni o cümlədən elektroensefalograma vasitəsilə beyində epileptik ocağın aşkarlanması nəticəsində epilepsiya diaqnozu qoyula bilər. Çünki bəzən ürək keçmələrin hər birinə biz belə deyək, bayılmalara, ürək keçmələri epilepsiya adı qoyuruq. Lakin belə deyil. Əlamətləri belədir ki, yəni bu zaman yəni çox belə insanların daha yaxşı anlaması üçün daha sadə tibbi əlamətlər qoyarkən, yəni sadə bir insanın anlaması üçün nədir əlamətləri? Məsələn, çox vaxt konversiyon deyilən bir xəstəliklə isterik nevrozunun ürək keçməsindən səhv salınır. Bunlar arasındakı fərq odur ki, birinin çox qısa müddət olur epilepsiyanın tutması. Epilepsiyadan öncə bir aura olur. Yəni xəstə bunu, artıq bunun baş verəcəyini hiss eləyir. Və çox qəfil olur. Baş verini hiss etsə belə, yəni qəfil gözlənilməyən bir halda olur. Və eyni zamanda xəstə yıxılarkən heç bir təhlükəsizlik tədbirləri görmür. Yəni çox müşahidə olunur ki, məsələn, epilepsiya xəstələrinin deyək ki, başında və ya bədənində müəyyən xəsarətlər yaranır. Çünki bu qəfil olduğuna görə öncəlin tənzimləyə bilmir. Amma konversiyon deyilən xəstəlikdə, yəni adətən, məsələn, kütlə içində olmuş ola bilər, ailə içində olmuş ola bilər. Bu heç də onların bunu qəsdən etdiklərinin göstəricisi deyil. Sadəcə bu da belə deyək, prosesin gedişatı belədir. Və daha uzun müddət ala bilər, məsələn 15-20 dəqiqəyə qədər çəkə bilər konversiyonu deyək keçməsi. Beyində bildiyimiz kimi üzvi dəyişikliklər baş verdiyinə görə bunu tam olaraq müalicəsi belə deyək, beyində həmin o ocaq sönməsə belə, amma tutmaların sayının azaldılması və ya bəzən isə tamamilə yox, aradan qaldırılması mümkündür, dərman müalicəsi vasitəsilə. Yoga fəlsəfədir deyirlər. Yoga insanlar arasında münasibətdə necə təsir edir? Çox yaxşı, hətta hissiyyət yaranır, daxili intuisiya. Biz yoqada deyiləm, ola bilsin, bir çox insanlar eşidib çakra haqqında. İnsanın bədənində 7 böyük çakra. Çakra yana energetik kanal adlanır. Və birinci çakra bizim onurğa sümüyümüzün altından başlayır, sonra daha qalxır bizim başımıza qədər. Və 6-cı çakra, biz ola bilsin, eşitmişik 6-cı his, intuisiya. Bu çakralar açılanda intuisiya da güclü olur. İntuisiya nədir? O, siz həssas olursunuz, hiss edirsiniz, başqa insanı hiss edə bilərsiniz, hətta siz ağacları hiss edə bilərsiniz. Siz elə bir hissiyyət sizdə açılır ki, siz heyvanlarla onların fikrini başa düşürsünüz siz. Və insanları siz daha yaxşı hiss edəndə ünsiyyət çox yaxşı olur. Və insanlar bunu hiss edir, pozitiv aura sizdə yaranır və insanlara hasan da olur, yəni rahat olur sizinlə danışmaq, sizinlə ünsiyyət qurmaq. Və hətta bir şey deyim, əgər siz sakitsizsə, siz pozitivsizsə, sizin ətrafınızda hirsli adam olsa da, o sizin yanınızda heç vaxt hirslənməyəcək. Görəsən, bank faizləri azaldılacaqmı? Bu sual sizi də düşündürürsə, sabah regionun sualını izləyin. Bugünlük bu qədər.